Sizcə Santuş doğru qərar verdi, yoxsa? Dəfələr olub ki, Qarabağ heyətində oynayanda belə dəfələr olub ki, penaltilər vurub. Adil müəllim, Kəpəzdən gedişiniz gözlənilməz oldu. Futbolçularımızı ruhdan salmağa ehtiyac yoxdur. Niyə inkişaf illər ərzində görünmür? Öz bilikləri hansı səviyyədədirsə, o səviyyədə işləyirlər. Özünüz Kəpəzdəki fəaliyyətinizi necə dəyərləndirirsiniz? Gəncə futbol şəhəridir. Bu günlər çox təəssüflər olsun ki, komanda Premier Liqada qalmaq uğrunda mübarizə aparır. Yəni, bu futboldur, futbolda belə şeylər var. Çamadan həmişə yanında olur, yəni bu belədir. Salam, hər vaxtınız xeyir olsun. İdman bizimlə verilişinə baxırsınız. Studiyada mən Aytaç Sahət. Bugünkü verilişimizin qonağı futbol mütəxəssisi Adil Şükürovdur. Mütəxəssislə bugün Azərbaycan millisinin son oyunlarından danışacağıq. Xoş gəlmişsiniz Adil müəllim. Sağ olun, xoşunuz olsun. Təşəkkür edirəm sizə. Qeyd etdiyim kimi, bugün əsasən mövzumuz millinin son oyunları üzərində qurulub. İstərdim, hər iki oyunu dəyərləndirəsiniz, fikirlərinizi bildirəsiniz. İlk növbədə, yəni onu deyə bilərik ki, milli komandamızda heyətindəki olan futbolçular bu günlər Azərbaycan futbolunda ən üzdə olan futbolçulardır və Fernando Santoşun əlində olan tam olaraq heyətdir bu. Yəni biz hansısa bir qeyri-adi bir şeylərdən danışa bilmərik, çünki futbolçu heyəti məlumdur və futbolçular məlumdur. Bugün Azərbaycanda üzdə olan futbolçular məlumdur və o futbolçuların potensialı nədir, o məlumdur. Ən önəmli olan odur ki, yəni bu heyətlə artıq Fernando Santoş ilk oyunda belə göstərdi ki, tam olaraq müdafiədə oturub rəqibi əks hücumlarda oynamaqla yox, daha çox birində İsveçlə oyunda görsəndi və bu Slovakiyalı oyunda da eyni şeyi gördük ki, biz yəni komanda daha çox sürətli hücumlar qururlar. Yəni topun ələ keçirilən yerindən daha çox sürətli hücumlar və yaxud da ki oturuşmuş müdafiəyə qarşı hücumlar qurmağa çalışdılar, amma daha çox dediyim ki, qismən görsənirdi ki, yəni komanda tam olaraq yəni bir-birinə uyğunlaşmayıblar. Komandada çünki ilk dəfə idi ki, Fernando Santoşun istəklərini yerinə yetirməli idilər və bu məşqçinin rəhbərliyi altında 2 gün olmuşdular ki, və bu 2 gün içində də yəni böyük bir gözləntilər də ola bilməzdi orada. Çünki orada çünki bir məşqçinin ən azından bir heyəti tam istədiyi kimi qurması üçün müəyyən bir vaxt lazımdır. Amma sadəcə bu milli komandadır və bu milli komandada yəni böyle böyük bir vaxt olmur. Və buna görə də komandalar iki oyunda, demək İsveçlə oyunda əsas baxdıq ki, yəni daha çox hücumlar elə də şanslarımız olsa da belə, yəni yararlana bilməsək də belə, amma komandanın oyununda, üslubunda qismən də olsa, az da olsa bir dəyişikliyi var idi. Amma o ki qaldı ikinci oyuna. İkinci oyunda daha çox komandamız birinci hissədə daha çox belə də səhvlərlə yadda qaldı. Amma ikinci hissədə edilən dəyişikliklər Abbasın meydançasına daxil olması və Şeydabın yenidən cinahdan oynaması daha çox rəqibi səhvlər etməyə məcbur edildi. Sizcə ikinci oyunun qəhrəmanları və anti-qəhrəmanları kim oldu? Məsələn, Eminin oyundakı yoxluğu nə qədər hiss olundu? Amin Seydiyevlə bağlı xeyli tənqidlər səsləndirildi. Yəni, futbolda belə şeylərin olması da təbiidir. Təbii ki, biz Amin Seydiyevin yerli çempionatda sabahın heyətində oyunlarına baxdıqda da yəni görürük ki, bu futbolçu da yəni, bu cür səhvlər yəni, çox az hallarda olurdu. Bu da ola bilər ki, yenə deyirəm, bu oyun stresi ola bilər, oyun həyəcanı ola bilərdi ki, yəni bu səviyyədə yəni bir ilk dəfə idi ki, belə səfərlə məsə, yəni əsas heyət olaraq çıxırdı və bu onda o öz təsirini göstərə bilərdi. Amma oyunla da belə yəni düşünürəm ki, yəni mənfi cəhətləri olduğu cəhətdə, amma müsbət cəhətlər də oldu ki, yəni biz birinci hissədə onun belə cəhd göstərib ən azından müdafiədən çıxış vaxtında hücum topların önə ötürülməsi baxımından yəni hardasa oyununu göstərir. Əgər Emindən danışası olsaq, Eminin daha çox Neftçidə də biz görürük ki, daha çox oyun quruculuğu ilə bağlı yəni rol daha çox böyük olur. Amma son oyunlarda, Neftçidə son oyunlarda az iştirak elədiyinə görə oyun planında fikirləşirəm ki, biraz axsaqlığı var idi. Amma ümumi götürəndə yəni Eminin yoxluğu yəni daha çox oyun quruculuğu baxımından görsəndik ki, yəni oyun quruculuğumuzda bizdə problemlər var idi. Yəni son ötürmələrdə və yaxud da ki, müdafiədən topu götürüb hücuma daşımaqda yəni bu problemlərimiz olduğunu açıq-aşkar yəni, əmin yoxluğu göstərirdi. Siz necə düşünürsünüz bu mövzuda? Sizcə Santuş doğru qərar verdi, yoxsa?
Orada bilin də tam olaraq biz onun oradakı komandanın daxilindəki olan vəziyyətdən bir şey dəqiq deyə bilmərik. Orada vəziyyət nə yerdə idi və yaxud da ki, Emin'in durumu hansı vəziyyətdə idi. Biz onu da bilmirik. Yəni ola bilər ki, birinci oyunda daha çox yorğunçuluq ola bilərdi onda ki, ona görə də ikinci oyunda ümumiyyətcə oyuna girmədi. Amma ümumi bəzi fikirlər səslənilir, amma mən bu fikirlərlə tam olaraq razı deyiləm. Niyə görə? Çünki deyirlər ki, Şeydayevdən penaltini aldı, Şeydayev verdi, ötürdü. Yəni bu artıq belə Şeydayevin özü də yəni dəfələrlə olur ki, Qarabağın hətta heyətində oynayanda belə dəfələr olur ki, penaltilər vurub, yəni ki, tam dəqiq də vurub. Yəni bu şeylərin üstünə daha çox getməklə mən düşünürəm ki, yəni futbolçularımızı ruhdan salmağa ehtiyac yoxdur. Çünki daha çox bu dəqiqə mətbuatda da, ictimaiyyətdə də daha çox bu futbolçuların üzərinə gedirdi ki, yəni bu futbolçular bu şeydə vurmalı, amma şeydə onun penaltilər vurduğu dönəmlər də olub. Ki, yəni bu futboldur, böyük futbolçular belə yəni ki, o penaltilər vura bilmirlər, qaçırdılar. Portuqaliyalı mütəxəssis Fernando Santos oyunlardan qabaq futbolçuların fiziki hazırlığından danışarkən bunun klublardan gəldiyini qeyd etmişdi və bir növ qənaət bəxş hesab eləmişdi. Ancaq oyunlardan sonra biz bunun əksini gördük, yəni müsbət mənada yox, mənfi mənada. Siz bu haqda nə düşünürsünüz? Tam olaraq Fernando Santos'a razıyam, çünki burada elə bir məsələ var ki, yəni qısa bir müddətdə milli komanda yığışanda orada futbolçuların fiziki durumlarının artırılmasına heç bir təsir mümkün deyil olsun. Bu, daha çox klubla bağlı olan bir məsələdir. Və klublarımızın da Avroliqadakı oyunlarına baxdıqda və görürük ki, yəni klublarımız, yəni Santos'un bildirdiyi kimi də tam olaraq da, yəni ki, fiziki durumlar tam olaraq da zəif deyildi. Amma çox təəssüflər olsun ki, 3 gündən bir oyuna bizim komandamız, bizim futbolçular hazır olmadıqları üçün, yəni bu bilində ayın 5-də və ayın 8-dəki oyunlarda yəni bu özünü göstərdi. Yəni belə də 60-65-ci dəqiqədən sonra komandada görsəndi ki, tam olaraq fiziki durumu tam belə yüksək səviyyədə olmadı. Amma onunla belə də yəni, biz qeyd eləmək ki, yəni heyət baxımından yəni əvvəldə də qeyd elədiyimiz kimi tam olaraq Azərbaycanda bu günlər üzdə olan futbolçular yəni o heyətə cəlb olunub və onları ikinci oyundakı o dəyişikliklərdən sonra yəni az da olsa, qismən də olsa komandamız artıq hücumları eləməyə başladı, rəqibi səhv eləməyə məcbur elədi. Rəqib müdafiəsində də yəni onlar mətbuatda bildirirlər ki, yəni rəqibi Azərbaycan komandasının bizi daha çox sıxması, daha çox səhv eləməyimizə səbəb oldu. Onda start heyətdən razısınız yəni? Start ikinci oyundan. İkinci oyunda belə, yəni biz yenə deyirəm, komandanın daxilində olan futbolçuların durumundan xəbərimiz yoxdur. Çünki orada belə futbolçuların fiziki durumları və psixoloji durumlarından çox şey asılı olur. Və Santos da belə, mən ilk düşündüyüm nə idi ki, yəni komandanı daha yaxından, daha yaxşı tanınması üçün yəni bu rotasiyalara getmişdi, dəyişikliklərə getmişdi ki, yəni orada ən azından görsün ki, yəni özü öz səlahiyyətlərində olan futbolçular hansı dərəcədə və hansı səviyyədədirlər ki, onları yəni gələcək oyunlarda necə istifadə edəcəyini özü müəyyənləşdirsin. Azərbaycan futbolundakı problemlərdən danışarkən ən çox eşitdiyimiz arqumentlərdən biri aşağı yaş qrupları ilə bağlı olur. Siz özünüz də müəyyən müddət aşağı yaş qrupları ilə işləmişsiniz. Necə düşünürsünüz? Bu sahədəki əsas problemlər nədən qaynaqlanır? Yəni niyə inkişaf illər ərzində görünmür? Bir neçə akademiya qurulmağında iştirak eləmişəm. Mən Araz Naxçıvanın akademiyasının qurulmasında iştirak eləmişəm, yaxından iştirak eləmişəm. Turan Tovuz akademiyasının qurulmasında yaxından iştirak eləmişəm. Ziraət akademiyasının qurulmasında yaxından iştirak eləmişəm. Bunların hər birində akademiyanın direktoru olaraq fəaliyyət göstərmişəm. Və mən bu demək olar ki, bütün bölgələrdə də bilirəm, bu gəzirdim, baxırdım ki, harada, necə bir şeylər. Əsas bizim ən böyük axsaqlığımız ondan ibarət ki, proqramlaşdırılmış bir sistem yoxdur. Yəni hər bir komandada olan, hər bir komandada, hər bir bölgədə olan belə də məşqçilər, hər biri öz bilikləri hansı səviyyədədirsə, o səviyyədə işləyirlər. Amma bu belə olmamalıdır. Bu proqramlaşdırılmış bir formada olmalıdır və proqramlaşdırılmış bir sistem olmalıdır ki, o sistemlə çalışmalıdır. Və günlər biz baxdıqda Turan Tovuzda olsun, istəyir Zirənin özündən olsun. Yəni bu davamiyyətli və proqramlaşdırılmış formada olmalıdır. Yəni, çünki bu proqram əgər düzgün qoyulursa, bu strategiya düzgün seçilirsə, orada artıq futbolçuya yetişməyə başlayır. Yəni, bu günlər bizim ən çox qabaqdığımız məsələ ondan ibarətdir ki, Azərbaycanda futbolçu çatışmamazlığı var. Bəli, futbolçu çatışmamazlığı var, amma bunu aradan qaldırmaq üçün də
ən azından yəni bir 5 il, 7 il vaxt lazımdır ki, bu nəsil dəyişimi olsun və yeni futbolçular ortaya çıxsınlar. Yəni biz böyük klublarda olduqda, məsələn mən Milanda olduqda, İtaliyada Milanda olduqda və yaxud da ki, Beşiktaşın özündə olduqda və yaxud da ki, başqa digər klublarda olduqda və orada da görürük ki, yəni biz hər bir futbolçunun aşağı yaş qruplarını tutmuş, onların özlərinin kartotekaları olur və o kartoteka uyğunda o futbolçuların inkişaf prosesi izlənilir. Ki, hansı futbolçunun hansı dərəcədə çağır. İndi ki, bugünkü günümüzdə artıq belində o texnikanın o dərəcədə inkişaf edib ki, artıq biz onları, o futbolçuları belində durumlarını daha dərindən dəyərləndirməyə imkanlarımız olur. Ki, bu günləri klubların əksəriyyəti Azərbaycandan gedir söhbət. Klubların əksəriyyəti yəni o şeylərə daha çox fikir vermirlər. Daha çox əsas fikirlərə yönəlib əsas komandalara ki, bu əsas komandalarda nəticələr olsun və o nəticələr uyğunda sonra gedişatı belə həll edirlər. Amma biz daha çox fikirləşməliyik ki, əsas komandalardakı olan nəticələrə təsir edəcək aşağı yaş qruplarıdır. Bu aşağı yaş qruplarından da daha çox üst komandalara futbolçular çağırılmalıdır. Adil müəllim, Kəpəzdən gedişiniz gözlənilməz oldu. Yəni, bu futboldur. Futbolda belə şeylər var. Yəni, məşqçinin həmişə çamadan həmişə yanında olur. Yəni, bu belədir. Uğurlu işlərimiz oldu, yaxşı işlərimiz oldu, yaxşı işlər gördük və bu günlərdə çalışıb o işlərin hamısını bu boş vaxtlarımızda çalışıb o işlərin üzərində daha çox çalışmalıyıq, daha çox o işlərin üzərinə getməliyik və daha çox işimizi təkmilləşdirməliyik ki, yəni gələcək işlər, gələcək təkliflərdə artıq tam olaraq belə də tam hazır bir şəkildə gələcək komandaların işlərimizə getməliyik. Gələcək planlarınızla bağlı konkret istiqamətlər? Hal-hazırda heç bir təklif yoxdur. Hal-hazırda ki, əsas məsələmiz bayaq da qeyd etdiyim kimi, yəni görülmüş işlərin istəyir Zirənin əsas komandasını çalışdığı müddətdə, istəyir indiki Kəpəzdə çalışdığım əsas komandada çalışdığım müddətdə gördüyüm işlərin daha yığcam, daha kompakt və daha keyfiyyətli keyfiyyətini artırmaq baxımından bəzi işlər var, onları görürük, özlərimizi təhlil edirik və inşallah ki, düşünürəm ki, yəni, bu işlərə tam olaraq hazır olduqdan sonra yəni, daha böyük işlər görmək üçün hazır olacaq bizdə. Adil müəllim, bu Kəpəzlə bağlı son sualımdır. Özünüz Kəpəzdəki fəaliyyətinizi necə dəyərləndirirsiniz? Yəni, onu deyə bilərəm ki, Kəpəzdə yəni, gəldiyim müddətdən, qısa bir müddətdə yəni, öz oyun üslubumuzu, öz işimizi və Gəncə azarkeşlərinin xoşladığı bir futbolu sərgilə bildik və bunun üçün də mən çox şadam və Gəncədə həqiqətən də Gəncə futbol şəhəridir və orada hər bir kəs futbolla yaşayır. Orada mən Kəpəzdə futbol oynadığım dövrdə orada 17-ci sektorun azarkeşləri var ki, həqiqətən futbol biliciləri idi və bu günlərdə məsələn, mən orada çalışdığım dövrdə də o futbol biliciləri həqiqətən gəlirdilər, görüşürdülər, danışırdıq və mənə bu xoş təəssürat bağışlayırdı ki, yəni Gəncə həqiqətən də yəni böyük bir şəhərdir və o böyük şəhərin güclü bir komandası olmalıdır. Güclü komandada davamlı olaraq mənim fikrimcə əsas medallar uğrunda mübarizə aparmalıdır ki, bu günlər çox təəssüflər olsun ki, komanda Premier Liqada qalmaq uğrunda mübarizə aparır. Vaxt ayırıb gəldiyiniz üçün çox təşəkkür edirik Adil müəllim və gələcək işlərinizdə də sizə uğurlar arzulayırıq. Mən sizə təşəkkür edirəm ki, diqqətdə saxladınız məni və inşallah ki, mənə sizə bu verilişin daha davamlı və uğurlu olmasın. İnşallah Allah kömək olsun. Çox təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. İdman bizimlə verilişinə baxırdınız. Bugünkü verilişimizin qonağı futbol mütəxəssisi Adil Şükürov idi. Sağ olun, salamat qalın.